Şəkildən də gördüyünüz kimi bugün yeni yaranan Laçın Futbol Klubu üçün logo hazırlayırıq. Logoda mütləq qartal və dağlar olmalıdır deyib, vərəqin üstünə belə bir şəkil çəkdim. İndi gəlin Illustrator proqramı vasitəsilə bu şəkili logoya çevirək. Əvvəlcə yeni bir fayl yaradırıq və bu şəkili əlavə edirik. Sonra yuxarıdakı paneldən görünürlük dərəcəsini azaldırıq və klaviaturadakı Ctrl və 2 düymələr vasitəsilə şəkili bura sabitləyirik. Artıq bizə mane olmayacaq. Qıraqdan pen tool-u götürürük və şəklin üstündəki gördüyümüz bütün çizgilərin üstündən keçirik. Burada bacardığımız qədər az nöqtədən istifadə edəməliyik. Əsas hissi hazır olandan sonra arxa fon üçün bir qalxan düzəldirik ki, demək olar bütün futbol loqolarında bu görünür. Çizgilər hazır olandan sonra buradakı AirDropper tool vasitəsilə seçdiyimiz yerləri kənardakı istənilən rəngə və yaxud formaya qoya bilirik. Məsəl üçün, mən içində bir rəng palitrası olan şəkil yüklədim və AirDropper tool vasitəsilə istədiyim yeri bu şəkildəki rənglərə boya bilirəm. Bundan sonra qıraqdakı text tool vasitəsilə klubun adını yazırıq. Adın arxasına bir fon və bəzi işıq effektləri, eləcə də kölgə əlavə edirik və artıq demək olar hər şey hazır. Videonu bitirəndən sonra biraz rəng və forma dəyişikliyi elədim və nəticədə əlimizdə 2 dənə belə logo var. Onu qeyd edim ki, özlərlə əlaqə saxladım, amma loqolarını başqa adam düzəldir. Həm də bu işdə o qədər də bilikli olmadığım üçün bu bir cəhətdən yaxşıdır. Mən sadəcə həm bizim bir ənəyimiz olsun, həm də öyrənmək istəyənlərə kömək olsun deyə bu loqoları düzəltdim və onlara göndərdim. Başqa videolarda görüşərik inşallah. Özünüzə yaxşı baxın.